Xanım vurğulayır ki, 4 yaşına qədər uşaqda hər şey normal idi, yalnızca danışmırdı. Elə 4 yaşında uşağın danışmamağı bu özü böyük bir qüsurdur. Yəni normalda 1 yaş yarımdan sonra artıq uşağın nitqi açılmalıdır, hətta bəzi hallarda 1 yaşdan sonra. Uşaq artıq tək-tək sözləri deməyə başlamalıdır. Yəni bunun lap biz əvvəllərə qayıtsaq, hər zaman biz anamneziya topladıqda ilkin növbədə bu qüsurların yaranma səbəbi ananın hamiləlik dövründən başlayır təbii ki. Çünki bugünkü günümüzdə elm də bunu sübut edir ki, uşaq ana bətnində olduqda uşağın şuuraltısı açıq vəziyyətdə olur. Yəni hamiləlik dövründə ananın keçirdiyi hər hansı travmalardır, psixoloji sarsıntılardır, qorxudur, həyəcandır. Bunlar birbaşa uşağa təsir eləyir. Və uşağın o yəni yeriməməsi, o dayaq hərəkət aparatında olan pozuntulara yəni fizioterapevt baxıb uyğun bir diaqnoz qoysa o daha düzgün olar. Amma mən uşağın psixoloji, yəni bayaq mən efir başlamamışdan öncə uşağın hərəkətlərinə də fikir verirdim. Uşağın zəhmət olmasa uşaqlar xahiş edirəm. Bir gətir neçə olmasa burada canlı indi biz hamımız tanıyırıq amma görməyən ola bilər. Yəni uşaqda bir yox, hətta mən bir neçə qüsur yəni gördüm. Uşaqda bir yox, bir neçə qüsur var. Hansı ki uşaqda autizm spektr pozuntusunun əlamətləri belə var. Yəni çünki onun göz kontaktının olmaması, yəni normal sosiallaşmasının olmaması. İndi mən onu tam diaqnostika eləyə bilmədim. Lakin ilkin baxışdan uşaq mənə autizm spektrin əlamətlərini göstərdi. Amma əksinə mənə elə gəldi ki o sosiallaşmaq istəyir, amma içindəkiləri bir ifadə eləyə bilmir. İfadə demək üçün xanım çox düz deyir. Yəni burada autizm, autik spektrli uşaqlardakı diqqətini heç bir şeyə yönəldə bilmir. Fikrini insan ola bilər danışa bilməsən, amma o yaşlı uşaq fikrini əli ilə, ayağı ilə, baxışı ilə, baş hərəkətləri ilə biruzə verməlidir, göstərməlidir. Bu autizmdə baş vermir. Bəli. Onlar öz aləmlərində olurlar. Onlar ancaq öz dünyalarında olurlar. Nə istədiyini özü də bilmir autizmli uşaqlar. Amma öz nə istədiyini bilən də onu necəsə başa sala bilər. Ola bilər danışa bilməsi. Bu artıq sırf loqopedik problemdir və yaxud da ki, əzərlərdə olan, yəni müxtəlif və yaxud danışıq mərkəzində, yəni müxtəlif səbəblər ola bilər. Amma bu uşaqda burada, əgər uşaq diqqətini bir şeyə cəlb edə bilmirsə, nə istədiyini özü belə bilmirsə o adam, orada hansısa danışıqdan nə söhbət edə bilər? Bəli. Hamiləliyiniz ağır keçib, yoxsa necə? Normal. Hər ay malcalarda olmuşam, normal. Yəni, belə sadə malcalar yazılıb da, yəni güclü, qorxulu bir şey deməyiblər. Mehriban xanım, ümumiyyətlə, mən doktorun sözünə əsaslanaraq mən onu qeyd eləmək istəyirəm ki, bayaq xanım efir öncəsi mənə vurguladı ki, uşaqda danışmayandan sonra bir neçə il uşaq rehabilitasiya görüb. Lakin bizim ən böyük, yəni bugünkü gündə valideynlərimizin ən böyük səhvi nədədir? Bəzi hallarda uşaq danışmayanda uşağı mərkəzə gətirirlər və qeyd eləyirlər ki, mənim uşağım danışmır və mənim uşağımla sırf loqoped məşğul olmalıdır. Lakin bu düzgün bir yanaşma deyil. Kim məşğul olmalıdır? Çünki əgər uşaqda nitq yoxdursa da ilk növbədə nitqin olmamasının səbəblərini araşdırmaq lazımdır. Yəni, əgər uşaqda beyində psixosomatik, dinamik problemlər varsa, onda birbaşa uşağı, yəni illərlə belə uşaqla loqoped işləsə, loqoped oradan heç bir nəticə almayacaqdır. Sizin uşağınızda toxuma problemlər də var. Yəni, bəzi hallarda, ümumiyyətlə, mən keçən verilişimizdə də qeyd elədim ki, birinci medikamentoz müalicə vacibdir. Nevroloq, hətta psixiatr belə uşağı müalicə etməlidir. Onların yönləndirməsi ilə uşaq mərkəzə müraciət etməlidir və psixoloq, loqoped, hətta ehtiyac varsa duyu bütünləmə mütəxəssisi. Çünki autizm spektr pozuntusunun əlamətləri olan uşaqlarda birbaşa sensor duyğularda problem olur. Onlarda neyrosensor problemlər olur. Yəni, baxın, hal-hazırda görürsünüz, o diqqətini tam bir yerə cəmləyə bilmir.